Məhkəmə infrastrukturunun müasirləşdirilməsi və high-tech məhkəmələrin yaradılması daim diqqətimizdə saxlanılaraq Dünya Bankinin iştirakı ilə paytaxtda və bölgələrdə 35, o cümlədən təkcə ötən ildə 11 məhkəmə üçün yeni müasir bina və komplekslər istifadəyə verilmiş, elektron məhkəmə sistemi ilə həmin binalar təşkil olunmuşdur. Yeri gəlmişkən, Azərbaycanda tədbiq edilən elektron məhkəmə sistemi məhkəmələrin fəaliyyətinin təkmilləşdirilməsində və şəffaflığın artırılmasında mühüm rol oynayır. Bildirməliyim ki, bu sahədə islahatlarımız beynəlxalq maraq doğuraraq Dünya Bankinin müxtəlif nominasiyalarına, Avropa Şurasının Ədliyyənin kristal tərəzisi mükafatına layiq bilinmişdir. Bu günlərdə cəmiyyətimizin həssas qrupu olan yetkinlik yaşına çatmayan və qadın məhkumlar üçün yeni müəssisələr istifadəyə verilmişdir. Ölkəmiz humanizm ideyalara daimi sadiqlik nümayiş etdirir. Belə ki, ölkə prezidenti tərəfindən ümumən 6000-ə yaxın şəxs əfv olunmuşdur. Torpaqlarımızın vətən müharibəsi nəticəsində işğaldan azad olunmasının il dönümü 8-ci noyabr zəfər günü münasibəti ilə qəbul edilmiş amnistiya aktı 17000-dən çox şəxsə tətbiq edilməklə əhatəliyinə görə ən geniş olmuşdur.